hər 5 uşaqdan cəmisi biri bunu doğru cavablayıb. O bir uşaq sən ola bilərsən. Ekranda gördüyünüz bu sual asan sual kimi görünsə də 2025-ci ilin qəbul imtahanında cəmi 22%, hətta deyərdim ondan da az şagird tərəfindən doğru cavablanıb. Sualda nədir çətinlik? Burada çaşdırıcı məqamlar var. Hansı məqamlardır? Məsələn, ilk dəfə Suriyaya hərbi yürüş təşkil edilməsi. Suriyaya yürüş olub, amma ilk dəfə olubmu? Yox. Dini idarənin çatiyə tabi edilməsi. Bu olarmı? Yox. Paytaxtın Fivdən köçürülməsi. Biz bilirik ki, eradan əvvəl 2-ci minlikdə Memphisdən Fivə köçürülüb. Fivdən köçürülməyib. Ona görə səhvdir. Misirdə ilk sərdabələr 1-ci Tutmosdan başlayaraq tikilməyə başlayıb. Ona görə bu fikir də səhvdir. Amma Finikiyanın Misirin hakimiyyəti altına düşməsi təkrarən 2-ci Ramzesdə olub. Finikiyanı, Fələstini və Suriyanın cənubunu yenidən öz hakimiyyəti altına qatıb. Bu sualda doğruluq payı 22%-in 78%-ədir. Yəni, hər 5 uşaqdan cəmisi biri bunu doğru cavablayıb. O bir uşaq sən ola bilərsən.